Hamıya salam olsun. 5. kanalda hoş geldik. Əhməd haradadır? Nərgiz xala! Sizin Əhməd gəlib! Film 1963-cü ildə çəkilib. Film müasir həyatımızdan, gənclərin köhnəlmiş adət-ənənələrə qarşı etirazından, həyatlarını öz istədikləri kimi qurmalarından bəhs edilir. Filmdə hadisələr kənddə və şəhərdə cərəyan edilir. Valideynlərin yanına gələn Əhməd öyrənir ki, valideynləri onun fikrini öyrənmədən onu evləndirmək qərarına gəliblər. Mən sizə dedim axı, onun ayağını kəndirləmək lazımdır. Kəndir nədir? Evləndirməyi deyirəm də. Buna qəzəblənən Əhməd evdən çıxıb gedir. Eyni hadisə Leylanın da başına gəlir. Onu məcburən ərə vermək istəyirlər. Lakin o da oxumaq üçün şəhərə çıxıb gəlir. Amma üzüyü qayta. Əhmədin ailəsi onu axtarmağa gedir. Budur bax, təqdimiyyə. Saxla! Lakin təsadüf nəticəsində Əhmədlə Leyla qarşılaşır. Leyla, sizsiniz? Bəli. Və bir-birini sevirlər. Evlənmək istəyirəm. Film 1983-cü ildə çəkilib. Oynamaq istəyirəm! Çalara! Dostlar, ölənə kimi borcluyam sizə. Can. Filmdə 20-ci əsrin əvvəlində Azərbaycan cəmiyyətinin həyatı və milli adətləri ilə öz əksini tapmışdı. Kiçik bir şəhərdə gənc usta Şamil yaşayırdı. Yaxşı papaq tikdiyinə, xeyrxah və şən xasiyyətinə görə də hamı ona hörmət edirdi. O, varlı bir tacirin qızına vurulur. Demə məcnuna dərin, bəlkə də neyhal dərdir. Qız da onu sevir. Lakin, ata qızını kasıba vermək istəmir. Mən Şamilə veriləsi qızım yoxdur. Onu parça-parça eləyib itlər ataram, amma ona vermərəm. Dostları qızı qaçırmaqda Şamilə kömək edirlər. Lakin dostlar pul xətrinə Şamilə xəyanət edirlər və əməliyyat alınır. İkinci dəfə isə Şamilə Kərbəlayı Zal kömək edir. Bir belə yolla gəlidim, yol məni danlar. Qızı qaçırıb Şamilə gətirir. Sevgililər Vüsala çatırlar. Şərikli çörək. Film 1969-cu ildə çəkilmişdi. Kinopovestdə İkinci Dünya Müharibəsinin son günlərində və müharibədən sonraki ilk aylarda uşaqların çətin, fərəhsiz həyatından danışılır. Filmin çox hissəsi İçəri şəhərdə, Böyük Qala küçəsində çəkilib. Ümumilikdə kinostudiyanın pavilyonlarında Kubinka... Kubinkanı tanıysan, bir stəkan suya 5 köp pul verirlər. Naçikdə də lent alınır. Uşaqların yun çırpdığı, vedrənin yuxarıdan aşağı çırpıldığı, qonşuların olduğu məhəllə indiki Saadət Sarayının yaxınlığında yerləşir. Məşhur, o boyda Churchill bundan geyinib, bu hələ fikirləşir. Fransasının olduğu bazar Nalçik şəhərindədir. Hə, alırsan? Fikirləşirəm. Kişi fikirləşir. Aha, o boyda da Churchill bundan geyin, bu hələ fikirləşir. Filmdə adı keçən Quba meydanı isə Kubinkada lent alınmışdı. Vagifin İsmail baba ilə bazara gəlməsi, Genanın orada toyuq satması, həmçinin Vagifin su satan uşaqla davası məhz burada olmuşdu. Filindəki məscid, İçəri şəhərin girəcəyindəki məscid idi. Ögey ana filmi. Film 1958-ci ildə çəkilib. Filmdə yeni ailə münasibətlərindən,
tərbiyə məsələlərindən, ögey ananın doğmalarından, onu ana kimi qəbul eləmək istəməyən balaca İsmailin kövrək qəlbini məhəbbətlə, xeyrxalqlıqla necə ələ ala bilməsindən söhbət açılır. İşləyir. Filmdəki hadisələr Azərbaycanın İsmaili rayonunun Buynuz kəndində cəryan edir. Film aktrisa Nəsibə Zeynalovanın kinoda ilk işidir. Filmdə Cəmilə ilə İsmail çayı keçərkən ikisi də suya düşürlər. Bu səhnə oktyabr ayında çəkildiyindən hər iki aktyor soyuqlayıb qızdırmışdı. Cəmilənin otağına yarasa girməsi səhnəsinin çəkilişində həm oyuncaq, həm də həqiqi yarasadan istifadə eləmişdilər. Prokata çıxdığı zaman filmə 21,8 milyon tamaşaçı baxmışdı. Filmin kadrlarından 1993-cü ildə İsmailin erkən həyatından davamı olan Fəryad filmində istifadə olunmuşdu. Qanlı Zəmi filmi. Film 1985-ci ildə çəkilmişdi. 19-cu əsrin sonlarında Azərbaycan torpaqlarında çar canişinlərin hakimiyyətinə, xalqın hesabına varlanan feodal əyanlarına və tacirlərinə qarşı silahlı kəndli dəstələri yaranırdı. Həmin dəstələrdən birinə xalq qəhrəmanı Qaçaq Nəbi başçılıq edirdi. Onun arvadı Qorxmaz Həcər də əli ilə birgə həmin dəstədə vuruşurdu. O vaxtlar vəzifə sahibi olan ermənilər filmin istehsalata buraxılmasına əngəl törətməyə başlamışdılar. Səbəb olaraq, Qaçaq Nəbinin vaxtı ikən ermənilərə divan tutmasını göstərmişdilər. Lakin, onlar Qaçaq Nəbi ilə başqa bir qəhrəman olan Qara Nəbini qarışdırmışdılar. Orada? Hay hay, sən demə, əcdaymış gitsin bu Nəbi. Uzun çəkən çevirdən sonra ermənilər məqsədinə çata bilmədilər. Yalnız filmin adını dəyişməsinə nail ola bildilər. İstehsalı uzun çəksə də, nəhayət 1985-ci ildə film çəkildi və çox böyük uğurla nümayiş etdirildi. Salam. Salam.